qəlbinin hərarəti eşqi ilə gecəmizə qoşan sevimli qonaqlarımızdan biri də gözəl xanəndəmiz, Respublikanın əməkdar artisti Qəndab xanım Quliyevadır. Görək Qəndab xanım Mahmud Ağaq dövrünü məclisimizin gözümüzdə xəyalımızı necə canlandırır? Bizi o aləmə necə aparır? Buyursun Qəndab xanım. Gündüzüm oldu gece, göz yaşım oldu.
gözüm oldu gece, göz yaşım ulduzdur ona. Kim bu dövran yaka, ah işerim geceler abay. Ay aman Bilmesinler.